Salam uşaqlar, növbəti dərsimizə başlayırıq. Bu dərsimiz artıq bu tədris ilinin sonuncu dərsidir. Yəni ikinci sinif kursunun sonuncu dərsinə başlayırıq. Bununla da artıq proqramımızı yekunlaşdırırıq. Gəlin yeni dərsimizə başlayaq. Bugünkü dərsimiz kalkulyator proqramında hesablamalardır. Uşaqlar, yəqin ki, kalkulyator qurğusunu tanıyırsınız. Yəni, hər birinizin evində ola bilən bir qurğudur. Hansı ki, o qurğuda insanlar müxtəlif hesablamalar aparır, hansısa bir hesablamalar toplama, çıxma, vurma, bölmə ehtiyac olarsa, tez bir şəkildə kalkulyator qurğusu ilə bunu icra etmək mümkündür. Eləcə də, uşaqlar, kalkulyator demək, qurğusu kompüterdə də mövcuddur. Sadəcə olaraq burada proqram şəklində olur və kompüterdə kalkulyator proqramı vasitəsilə həmin hesablamaları da aparmaq mümkündür. Gördüyünüz kimi bu dərsimizdə biz kalkulyator proqramı haqqında danışacağıq. Demək uşaqlar, təkcə kompüterdə deyil, hətta telefonlarda da bəlkə də görmüşsünüz. Yəni, kalkulyator proqramı həm telefonlarda, həm də kompüterlərdə olan bir proqramdır. Gəlin indi kalkulyator proqramını başladaq və daha sonra davam edərik. Proqramımızı artıq başlatdıq. Uşaqlar, baxın, bu gördüyünüz kiçik bir pəncərədən ibarət proqram kalkulyator proqramıdır. Gəlin indi kalkulyator proqramında nələr edə bilərik, hansı hesablama işlərini apara bilərik, ona nəzər salaq. Gəlin ilk öncə proqram pəncərəsi ilə tanış olaq. Uşaqlar, əgər fikir verdinizsə, kitabınızdakı kalkulyator proqramının təsviri ilə mənim sizə göstərdiyim, yəni kompüterimdə olan kalkulyator tamamilə görünüşcə fərqlidir. Bunun əsas səbəbi odur ki, kitabımızdakı kalkulyator proqramı bir qədər köhnə versiyadır, amma mənim sizə göstərdiyim isə, yəni bu proqram isə ən son versiyadır. Yəni, bilirsiniz ki, proqramlar zaman keçdikcə yenilənir və bu da görüntüsündə müəyyən bir dəyişikliyə səbəb olur. Amma uşaqlar, tərkibi demək olar eyni ilə qalır. Yəni, istənilən bir hesablamanı həm köhnə, həm də yeni versiyada hesablamaq olar. Demək, pəncərəmizin başlığı ilk öncə başlıq zolağı ilə başlayır. Yəni, başlıq zolağında adətən demək, kalkulyator, yəni proqramın adı və simgəsi olur və təbii ki, bu üç düymə yerləşir. Daha sonra menyu zolağı. Menyu zolağında müəyyən menyular yerləşir və biz o menyulara daxil olmaqla istənilən bir hesablamanı apara bilərik. Daha sonra ekran. Ekran isə uşaqlar gördüyünüz bu hissədir, yəni burada da bu hissədir və ekranda nəyi hesablamışıqsa həmin ədədlər ekranda görünür. Yəni tutaq ki, məsələn, 25 üstəgəl 36 yazmaq istəyirəm. Gördüyünüz kimi, bax, burada görsənir. Yəni, ekran hissəsində görsənir və təbii ki, hesablamanın nəticəsi də ekranda görünəcək. Daha sonra uşaqlar C düyməsindən danışmaq istəyirəm. C düyməsi nə edir? C düyməsi ekranda hesablanan, belə deyək də, hesablamanı, yəni burada olan misalı tamamilə ekranda təmizləyir. Yəni, bütün hesablamalar ekrandan təmizləyir və sıfırlaşdırır. Baxın, C düyməsinə basıram və ekran sıfırlandı. Yəni, bundan sonra ayrıca yeni bir hesablama apara bilərsiniz. Backspace düyməsi isə, uşaqlar, backspace, baxın, burada belə bir oxla verilib. Bu nədir? Bunu biz kalkulyator dərsində öyrənmişdik. Backspace düyməsi kursordan soldakı simvolları silir. Burada da, demək, yanlış yazılmış hər hansı bir ədədi, rəqəmi silə bilər. Məsələn, deyək ki, biz 150-dən 25 çıxmaq istəyirik, amma səhvən 20 yazmışıq. Bəs mən bu sıfırı necə siləcəm? Bunun üçün, baxın, backspace düyməsini vururam və bununla da silmiş oluram yanlış yazdığım rəqəmi və daha sonra da hesablamamı yekunlaşdıra bilərəm. Belə uşaqlar, bu bizim kalkulyator proqramının pəncərəsi haqqında qısa bilikləri idi və təbii ki, burada bizim rəqəmlərimiz var 0-dan 9-a qədər, həmçinin də əməl işarələri var. Uşaqlar, əməl işarələri əslində elə bir fərq yoxdur əməl işarələrində. Çünki gördüyünüz kimi toplama, çıxma, vurma, bölmə bunlar yəni burada da var. Amma burada bir fərq var uşaqlar. Demək, toplama və çıxma olduğu kimi qalır. Yəni görünüşündə heç bir fərq yoxdur. Amma vurma və bölmədə isə sizin riyaziyyatda keçdiyiniz vurma və bölmə işarələri olmur. Burada vurma işarəsi ulduzla göstərilir. Bölmə işarəsi isə belə bir əyri bir xətlə, yəni drop işarəsi ilə göstərilir.
Eləcə də uşaqlar təkcə sıçanın sol düyməsi ilə, yəni kalkulyator üzərində rəqəmləri basmaqla deyil, həmçinin demək klaviaturada bizim rəqəmlər olan hissəmiz var. Baxın, klaviaturanın sağ hissəsində kiçik bir hissədir. Burada biz avtomatik olaraq rəqəmləri daxil edə bilərik, həmçinin hesab əməllərini də daxil etmək olar. Məsələn, baxın, hal-hazırda mən sıçanın sol düyməsini burada yerləşdirdim və rəqəmləri klaviaturadan daxil edəcəm. Tutaq ki, 45 üstəgəl 25 yazıram və bərabər işarəsini qoyuram. Hal-hazırda mənim etdiyim hesablamanı sırf klaviaturadan klavişlər vasitəsilə yerinə yetirdim. Yəni, hər iki üsuldan istifadə edə bilərsiniz. Uşaqlar, biz hələ ki, sadə hesab əməllərinlə kalkulyatorda işləməyi öyrəndik, amma əslində, daha belə deyək, mürəkkəb riyazi əməllərlə işləməyi də mümkündür klaviatura proqramında. Bunun üçün proqramın pəncərəsini genişlətmək lazımdır uşaqlar. Baxın, hal-hazırda bizim demək kalkulyator proqramımız kiçik pəncərə şəklindədir. Əgər böyütmə düyməsini bir dəfə vursam, gördüyünüz kimi belə bir pəncərə açılır və burada artıq müxtəlif fərqli-fərqli riyazi əməlləri yerinə yetirmək mümkündür və yaxud da menyuya daxil olmaqla. Bununla təbii ki, siz yuxarı siniflərdə tanış olacaqsınız. İndi isə uşaqlar, gəlin tapşırıqlar zolağına baxaq. Tapşırıqlarımızda nə verilib? Kalkulyator proqramında işləmək üçün klaviaturanın hansı klavişlərindən istifadə etmək olar? Təbii ki, bu bayaq sizə də izah etdiyim kimi klaviaturamızın sağ küncündə olan rəqəmlər və hesab əməlləri. Demək, düymələrindən istifadə etmək mümkündür. İkinci sualımız, kalkulyator proqramında verilmiş düymələri ardıcıl tıqqıldatdıqda hansı cavabı alınır? A bəndində uşaqlar gördüyünüz kimi sadə bir hesablamadır, yəni 6, 5, 65-i bildirir, çıxma işarəsi qoyulub və 4. Cavab burada təbii ki, nəticə 61 olacaq. B bəndində isə uşaqlar 65 yazılıb, daha sonra backspace düyməsi vurulub. Backspace düyməsi bilirsiniz ki, sol tərəfdəki simvolu silir. Və əgər 5-i silsə, burada qalacaq 6, 6-dan da 4 çıxanda cavab eləyəcək 2. Üçüncü sual, cip kalkulyatoru və kompüterdəki kalkulyator proqramını oxşar və fərqli cəhətlərini söylə. İlk fərq ondan ibarətdir ki, kalkulyator ayrıca bir qurğu şəklində olur, həmçinin kompüterdə isə tamamilə fərqli, yəni proqram şəklində olur. Oxşar cəhətləri odur ki, hər ikisinin düymələri var, hər ikisinin ekranı var. Yəni, belə bir fərqləri və oxşarlıqları təyin edə bilərik. Belə uşaqlar, bu bizim sonuncu dərsimiz idi ikinci sinif üçün. Sizə ikinci sinif testlərində, imtihanlarında uğurlar arzulayıram. İnşallah gələn il üçüncü sinifdə görüşənə dək sağ olun, sizlərə uğurlar.